Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Adətən yeni ilin ilk rübündə dövlət sektorunda çalışan işçilərin maaş və pensiyalarının indeksləşdirilməsi baş verirdi. Lakin bu ilin yanvarında pensiyaların artımı ilə bağlı qərar verilsə də maaşların məbləğində hər hansı dəyişiklik olmadı. Hazırda dövlət sektorunda çalışan bir çox şəxs maaşların artımı ilə bağlı şad xəbər gözləyir. Bəs görəsən 2024-cü il üçün maaş artımı nə vaxt olacaq? Axar az xəbər verir ki, mövzu ilə bağlı Yeni Sabah azda danışan iqtisadçı ekspert Xalid Kərimli bildirib ki, maaşların artımı ilə bağlı bu ilin ikinci yarısında nəsə gözləmək olar. Son bir neçə ildə əmək haqqıların artırılması ilə bağlı qərar verilirdi. Lakin bu il pensiyaların artımı ilə bağlı qərar verilsə də maaşla bağlı hələ ki bir qərar yoxdur. Ölkə başçısı inaqurasiya mərasimində minimum əmək haqqı səviyyəsinin insanları qane etmədiyini bildirdi.